Batareyalardan gələn ölüm təhlükəsi. Yenə işləmədi. Söhbət evimizdə olan kiçik bombalardan gedir. Bəli, səhv eşitmədiniz. Bomba qədər təhlükəli batareyalardan, xüsusən də uşaqlar üçün təhlükəlidir. O qədər təhlükəlidir ki, biz bunu xarab olduğu da evimizdə olan zibil qabına da ata bilmərik. O təhlükəli tullantılar qəbilindən olan tullantılara aiddir. Adi məişət tullantıları ilə birlikdə atıb məişət tullantıları toplanan yerə göndərmək düzgün deyil. Fikir vermişsinizsə, batareyanın korpusunda zibil qab işarəsi yoxdur. Bu o deməkdir ki, onu zibil qabına atmaq olmaz. Bu təhlükə ilə bağlı danışan kimya elmləri doktoru Profesor İslam Mustafayev deyir ki, Azərbaycanda civə tərkibli batareyalar, lampalar utilizasiya olunmadan yandırılır. Yəni ölkəmizdə bu tullantıların utilizasiyası keçirilmir. Bakıda zibil yandırılır. Lakin o evlərdə ayrılmazsa, evlərdən ayrıca şəkildə çıxarmazsa, o zibillərə qarışa bilər və sonda orada yandırıla bilər. Batareya elə bir tullantı, o sona qədər idarə olunmalıdır. Yəni, biz bilməliyik ki, onun sonu hara getdi. Dünyanın əksər ölkəsində batareyaları təhvil alma məntəqələri var. Əhalidən yığılan yararsız batareyalar xüsusi olaraq zərərsizləşdirilir, yəni utilizasiya olunur. Biz isə evdən çıxan batareyaları nəinki zibil qutusuna, hətta torpağa atırıq. Uşaqlara oynamaq üçün də veririk. Bir müddət əvvəl Ağcabədi rayonunda 2 yaşlı uşağın evdə oynayarkən oyuncağın batareyasının udması onun qida borusunda ciddi yanıqlara səbəb oldu. Yanığın səbəbi də bu hallarda batareyanın təzə olmasıdır. Batareya təzə olunca selektrik qişanı ilə kontakt elədiyi sürəcdə enerjisini xaric edir, deşarj olur və selektrik qişanı yandırır. Mütəxəssislərin sözlərinə görə təhlükə bütün növ batareyalara aiddir. Mobil telefon batareyasının da insana vurduğu ziyan az deyil. Hər bir telefonun içərisində batareyaları yerləşib. Telefonlar 2 saatdan 4 saata qədər arxada cibdə olarsa, bud sümüyünün boynunun asteniyasına, statistika ilə daha çox sayda bud sümüyü boynunun sınıqlarına səbəb olur. Ön tərəfdə cibdə yerləşən telefonlar isə kiçik çanaq orqanlarının əsasən oğlanlarda prostat vəzinin patologiyasının yaranmasına səbəb olur. Öndə cibdə yerləşmiş telefonlar miokard infarktı, stenokardiya, koronar damar çatışmamazlığına kimi aparıb çıxardır. Azərbaycanda hər il adam başına təqribən 250 kg məişət tullantısı düşür. Bunun da 2% qədəri təhlükəli tullantılardır. Təhlükəli tullantılara batareyalar, tibbi ləvazimatlar, lampalardır ki, onların içərisində civə olur. Bu tullantılar ətraf mühitə yayıldıqda insanlar üçün müxtəlif növ xəstəliklərə səbəb olur. Yaponiyada ilk dəfə müşahidə edə bilər. Kimya mühəssisəsi betil civə deyilən bir tullantını atırmış körfəzi, oradan da balıqlar yiyib və balıqları da insanlar yedikdən sonra kütləvi sürətdə xəstələnmə baş verib. Və həmin xəstəliyin adını görmədə problem, eşitmədə problem, həzm orqanlarında, böyrəklərdə kəskin və uzun müddət sağala bilməyən, çox çətin sağalan xəstəliklər törədir. Ölkəmizə ildə təqribən 3000 batareya daxil olur. İşlənmiş batareyaların atılması nəticəsində ətraf mühitə 1 tona yaxın civə atılır. Nəticədə havaya və torpağa parçalanan bu maddə ciddi problemdir. Civənin insan orqanizminə ətraf mühitə təsirini azaltmaq üçün bir çox ölkələr öhdəliklər götürür. Azərbaycan da BMT İnkişaf Proqramı ilə birlikdə bu öhdəliklərə hazırlaşır. Yaxın gələcəkdə civə tərkibli batareyaların məişət tullantılarından ayrılması və təhlükəli tullantılar poligonuna çevrilməsi İşində çox güman ki, tədbirlər görüləcək. Hürü Əliyeva, Mürvət Salikoğlu, Bəhruz Abbasov hər həftə.